Beynəlxalq hüquq müdafiəçiləri Ermənistanı Xocalı soyqırımını tanımağa çağırıblar. Beynəlxalq ictimaiyyətə görə Ermənistan keçmişi ilə hesablaşmalıdır. Fransanın vicdan azadlığı uğrunda koordinasiya mərkəzinin prezidenti Thierry Valle, Azərbaycan-Ermənistan sərhədində ötən ay baş verən qarşıdurmadan sonra erməni sosial media segmentində azərbaycanlılara qarşı daha bir Xocalı yaşatmaq çağırışlarına diqqəti çəkib. Bunu Ermənistanda Xocalı mövzusuna 30 il ərzində qoyulan qadağanın nəticəsi kimi qiymətləndirən Fransalı hüquq müdafiəçisi Ermənistanı Xocalı sindromu qurtarmağa çağırıb. Azərbaycan ermənilərin Ağdam və digər ərazilərimizdə törətdiyi dağıntılara baxmayaraq müharibədən sonra Ermənistana sülh təklif etdi. Bunu ölkə başçısı dəfələrlə çıxışlarında səsləndirib. Bugün də sülhün ən böyük təminatçısı Azərbaycandır. Qarşılığını isə görmür. Beynəlxalq hüquq müdafiəçilərinin fikrincə, sülh sazişinin imzalanması üçün ən böyük faktor hüquq aləmində satisfaksiya deyilən etiraf etmədir. Yəni Ermənistan ilk növbədə Xocalıda törətdiyi cinayətləri boynuna almalı və cinayətkarları ya Azərbaycan tərəfinə, ya da müvafiq beynəlxalq məhkəmə orqanlarına təhvil verməlidir. Bundan başqa, Azərbaycan tərəfi ermənilərin bütün hallarda sülh şəraitində yaşamasına tam təminat verir. Çünki onlar bizim vətəndaşlarımızdır. Söhbət başqa yollarla, cinayət yollarının ora gəlib deməli yaşayanlardan söhbət getmir. Qanuni əsaslarla yaşayanlar. Ancaq bugün baxaq görək, Ermənistanda nə qədər Azərbaycanlı yaşayır? Heç bir Azərbaycanlı yaşamır. Və oradan 1987-88-ci illərdə 250 minə yaxın Azərbaycanlı qov. Ona görə də orada olan azərbaycanlılar əgər qayıtmaq istəyirlərsə, Ermənistana qayıdış hüququnu təmin etməlidir. Eləcə də Qarabağ sakinlərinin öz yurd yuvalarına təhlükəsiz qayıdışının təmin edilməsi üçün də Ermənistan üzərinə düşənləri yerinə yetirməlidir. İndiki Ermənistan ərazilərində Azərbaycan irsinə məxsus abidələrin bərpası, qorunub saxlanması öhdəliyi də öz yerində. Sülh müqaviləsinin bağlanması zamanı sərhədlərin beynəlxalq hüquq əsasında, xüsusən də 2-ci dünya müharibəsinə qədər ki beynəlxalq hüquq əsasında təmin olunması vacibdir, xüsusən də işğala qədər ki Azərbaycan torpaqlarının, mübahisəsiz Azərbaycan Xalq Cümhuriyyətinin mövcud olmuş torpaqlarının Azərbaycana keçdiyi halda, verildiyi halda hesab edirəm ki, Ermənistan-Azərbaycan sərhəd bölgüsünün ədalətli, deməli, həlli təmin edilmiş olar. Yəni, sülhə gedən yolda Ermənistanın bundan başqa çıxış yolu yoxdur və beynəlxalq ictimaiyyət də bu məsələdə Azərbaycanın yanındadır. Nərmin Kərim, Qadir Əliyev, İTV Xəbər.